Salam, hörmətli və dəyərli kanal izleyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində əsas magistral yola yaxın gözəl bir dörd otağlı həyət evini təqdim edəcəm. Videonu soldan başlamağın məqsədim odur ki, yəni bu evin həyətinin sayəsində sizə danışmaq istəyirəm. Gördüyünüz kimi, hörmətli izleyicilərimiz, bax qarşıda olan ev də satışda olan. Gördüyünüz kimi, bax bu formada qaş tərəfdə mühafizə zolağı var ki, yəni bu hissə bu evə məxsusdur. Yalnız və yalnız bu evə məxsusdur. Gələcəkdə bax bu hissəni siz istəsəniz, Naves kimi də istifadə edə bilərsiniz. Burda ağad gürəkə bilərsiniz. Amma yəni evin qapısı burdadır. Gördüyünüz kimi çox gözəl, səliqəli və əla bir həyət evi nisə təqdim edirəm. Qiyməti də çox əla bir qiymətdir. Düz o maşına qədər yəni bu evə məxsus olan bir hissədir. E, mühafizə zolağıdır. Qaş tərəfdə binalardır və burdan magistral yola piyada olaraq təxmini olaraq bir 6-7 dəyəlih yoldur. Gördüyünüz kimi bu formada evin gözəl xarici görünüşü var. Həyət yanı sahəsini görürsüz. Bu formada burda ağac yəkmək üçün yer qoyulub. Evin təmiri, tikintisi e, çox yüksək keyfiyyətlə aparılıb. Qiyməti də əla bir qiymətdir. Videonun daxilindəsə qiymətlə tanış edəcəm. Alt hissəsində belə bir ziqzamsidir. Gördüyünüz kimi bu formada həyət yanı sahəsidir. Hörmətli izləyicilərimiz, evin bütün kommunal aları var. Qaz, su, işıq daimidir, bax görürsünüz. Su daimidir. Bu formada da gözəl xarici görünüşü var və daxil olacağıq evin içinə. Bu evin sahibi çox maraqlı işlə görür evin içində. Diqqətlə izləyin. Daxil oluruq evin birinci mərtəbəsinə. Birinci mərtəbədəyik. Burada girişdən sağ tərəfdə şkaf üçün yer qoyulub. Döşəməsi isti poldur. 1-ci mərtəbədə bir qonaq otağı, bir mətbəx və bir e, kladovka və burada da hamı otağıdır. Gördüyünüz kimi, baxın, verilə bir qonaq otağıdır bu formada. Çox gözəl, səliqəli təmir olunmuşdur. Yəni divar kağızları da boğucu deyil. <coughs> Videomuzu, yəni bəzətdiyimiz qədər qısa eləyəcəyik ki, bütün otağa dəqiqənə baxa biləsiz. Bax burada belə bir mətbəxidir. Mətbəxinin döşəməsi isti poldur. Burda belə bir hamam otağıdır, gördüyünüz kimi. Çox səliqəli, rahat bir evdir. Yəni bolçu bir ev deyil həqiqətən. Yəni gəlib burada yaxından şahid ola bilərsiniz. Əsas magistral yolada çox yaxın bir məsafədədir. Yaxınlığında orta məktəblər, yəni 2 dənədir. Əli Əvəd adına olan 1 nömrəli orta məktəb də yaxındır. Qurtuluş 93-cü məktəb də yaxındır. 2-ci məktəbidəyik. İkinci mərtəbədə üç yataq otağı mövcuddur. İlk növbədə baxın belə bir, bir yataq otağıdır. Burada gördüyünüz kimi bütün pəncərlərin qarşısı açıqdır. Bütün otaqlarda televizor xətləri və müxtəlif yerlərdə elektrik qoşaqları qoyulub. Videonuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Burada ikinci mərtəbədə olan ikinci geniş yataq otağını sizə göstərəm. Gördüyünüz kimi baxın bu formada geniş yataq otağıdır. Həyətyanın sahəsidir. Bax, bir formada bir-bir -e -bir yataq otağıdır. Və burada da bir-bir -e nəvət yataq otağıdır. Gördüyünüz kimi, buradan qarşı tərəf balkondur. Gördüyünüz kimi, bir baxın bir-bir -e -bir balkonu var. Və evin e, qapısından maşına qədər olan bax hissə mühafizəsiz oğdur. Yəni o hissə sıx bey vaətdir qiymətini hörmətli izləyicilərimiz təkrar qeyd edirəm ki, qiyməti 85 min manatdır. Nağd satılır. Nağd şəkildə real alıcıya endirim olunacaq. Və onu da nəzərdə çatdırım ki, ipotekası hazır olan şəxslər üçün də bu ev, yəni yararlıdır. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.